Azərbaycanda xüsusi karantin rejimi tətbiq olunsa da bu qaydalara riayət etməyənlərə də rast gəlinir. Xüsusilə bugün Bakı şəhər ərazisində qeyri-iş günü olmasına baxmayaraq insan sıxlığı müşahidə olunub. Paytaxtın bütün küçə və prospektlərində polis, eləcə də daxili qoşunların hərbi qulluqçular tərəfindən xüsusi karantin rejiminə nəzarət davam etdirilir. Qaydalara əməl etməyən şəxslər isə inzibati məsuliyyətə cəlb olunur. Eyni zamanda lüzumsuz yerə nəqliyyat vasitəsi idarə edənlər də cərimə olunur. Təəssüf ilə deyək ki, sərnişin avtobuslarında sosial məsafənin saxlanılmasına düzgün nəzarət olunmur. Bakı Nəqliyyat Agentliyi daim məsələ ilə bağlı tədbir görüldüyünü bildirsə də, problemi həll olunmadığı aydın şəkildə görünür. Müşahidə etdiyimiz zaman müddətində demək olar ki, əksər marşrutlarda sosial məsafənin saxlanılması qaydasına riayət edilir. Ərazidə Bakı Nəqliyyat Agentliyinin işçiləri görsənsə də, marşrutlarda sosial məsafənin qorunması məsələsində nəzarətin olmadığı açıq-aşkar ortadadır.